Bugün Görürs rayonu ərazisində Ermənistan silahlı qüvvələrinə məxsus avtomobilin idarəetmədən çıxması nəticəsində yol nəqliyyat hadisəsi baş verib. Bu barədə erməni telegram kanalları məlumat paylaşıb. Qeyd olunub ki, hadisə yerinə bir neçə təcili tibbi yardım maşını cəlb edilib. Ural markalı 3177 dövlət nömrə nişanlı hərbi yük maşınının aşması nəticəsində 10 nəfərədək hərbi qulluqçu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq tibbi müəssisələrə yerləşdirilib. Hadisə nəticəsində yaralanan hərbi qulluqçular Emil Ağamalyan və Vağaş Soğumunyan vəziyyətlərinin ağır olduğu bildirilir. İlkin məlumata görə sürücünün spirtli içki qəbul etməsi qəzaya səbəb olub. Faktla bağlı Ermənistan hərbi polisi tərəfindən araşdırma başlayıb.